Salam, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Gününüz aydın olsun. Yenə sizin qonağınızıq və bu bir saatdə çalışacağıq ki, bütün gücümüzü səfərbər eləyək və sizə həm xoş, həm də ki, təbii ki, faydalı olmağa çalışaq. Amma bu işdə komandamıza yeni bir dostumuz qatılıb. Ona görə mən tək olmayacağım. Həmkarım Murad Əzimzadə ilə bərabər olacaq. Təşəkkür edirəm, Nuridə. Çox xoşdur ki, bir layihədə, bir proqramda təqdim edirik tamaşaçılarımıza həm verilişimizi, həm qonaqlarımızı, həm sujetimizi. Ürəyimcə olan bir layihədir və ürəyimcə olan həmkarlarımdansam minnətdaram. Ümid edirəm ki, birlikdə güclüyük tandemini tam olaraq efir məkanda göstərə biləcəyik. Maksimum çalışacağıq ən azından. Ən yaxşısı anonsa baxaq, davam edəcəyik. Təhsil sistemində tətbiq olunan yeni qaydalar, məktəblərdəki ən son vəziyyət, tamaşaçı rəyi, ekspert yanaşması, distant təhsildə problemlər və həll yolları, onlayn təhsilə psixoloji hazırlıq və xalq artisti Samir Cəfərovun ifaları. Bir azdan. Şagirdlərin həyəcanla gözlədiyi yeni tədris ili başladı. Amma özü ilə problemlər gətirməyi də yaddan çıxarmadı. Kitablar da virus daşıya bilər. Məktəb ləvazimatlarından övladlarına virusun keçmə ehtimalını düşünən valideynlər ondan qorunmaq üçün dərsliklərin dezinfeksiyasını tibbi spirtlə etdiklərini deyirlər. Evə gələn kimi bütün kitablarını, dəftərini, ruçkasını, hər bir şeyini inşallah dezinfeksiya eləyəcəm hər gün. İçəri girir, sumkasını eləyirik. Sonra evə girəndən sonra dəftər, kitabını hamısını spirt deyirik. Ruçka, dəftər, sumka, gündəlik, hamısını, kitab üzlərini, hamısını spirtlə silirəm, dezinfeksiya eləyirəm. Ekspertlər isə bunu düzgün yanaşma hesab etmir. Çünki dezinfeksiya edici maddələrin kimyəvi tərkib olduğundan onlar dərsliyin şriftini yararsız hala sala bilər. Nəticədə isə şagird şrifti pozulan dərsliyi oxuya bilmir. Bu baxımdan dərslikləri dezinfeksiya etmək mümkün deyil. Kitablar ümumiyyətlə dezinfeksiya olunmur. Və sadəcə belə bir halda, hər hansı bir yoluxma halından qorunmaq üçün valideynlər övladlarına tövsiyə etməlidirlər ki, sinif otağında öz kitabını, özünə şəxsi əşyalarını başqa birisinə toxunmasına və yaxud da istifadəsinə imkan verməlidirlər. Bu zaman ortaya belə bir sual çıxır. Valideynlərin narahatlığına səbəb varmı? Məktəbli ləvazimatları virus daşıyıcısı ola bilərmi? Həkimlər deyir ki, koronavirus əşyaların üzərində uzun müddət yaşaya bilmədiyindən dərsliklərdən virusun keçmə ehtimalı çox aşağıdır. Kitabda, dəftərdə, qələmdə bu törədicilər olmur. O vaxt orada ola bilər ki, o xəstə uşaq onu işlətmiş olsun. Hətta xəstənin belə istifadə etdiyi bu məktəb ləvazimatları, əgər üstündən yəni bir gecə keçibsə, o viruslar artıq orada yaşamaq qabiliyyətinə malik deyil. Həkim onu da deyir ki, əgər məktəblilər qoruyucu vasitələrdən istifadə etsələr, sosial məsafəni gözləsələr, gigiyena qaydalarına əməl etsələr, məktəblərdə koronavirus infeksiyasının yayılmasının qarşısını alırlar. Verilişimizin birinci səsinin mövzusu yeni təhsil qaydaları, distant təhsil və təhsil müəssisələrinin fəaliyyətidir. Və mövzumuzla bağlı rəsmi qonağımız da var. Buyur, Nuridə. Qonağımız var, Murad. Təhsil sisteminin informasiyalaşdırılması idarəsinin rəisi Vüsal Xanlarovdur qonağımız. Vüsal, mənim xoş gördük sizi. Elə Muradın da bildirdiyi kimi ilk hissənin mövzusu çox önəmlidir. Çünki yeni tədris mövzumuna başladıq. Mən istəyərdim, bilən virtual məktəb platforması hazırlandı və bu platformada artıq müəyyən qaydalar var, təlimatlar var. Bu təlimatlarla bizim valideynlər harada tanış ola bilərlər? İlkin şəkildə buna bir qısa aydınlıq gətirərdik. Ondan sonra geridə suallarımız olacaq sizə. Çox sağ olun dəvətə görə və məsələ ayırdığınız vaxta görə. Bilirsiniz ki, mart ayından bəri məktəblərimizin karantin rejimində fəaliyyət göstərməsi və bir müddət ümumiyyətlə bağlı olması nəticəsində tədris prosesinin davamlığını təmin etmək məqsədi ilə Təhsil Nazirliyi iki böyük layihəyə başladı. Birinci, biz ilk növbədə televiziya vasitəsilə dərslərin yayımlanmasına başladıq. Telidərslər layihəsi vasitəsilə hər gün Azərbaycanın ən yaxşı müəllimləri tərəfindən keçirilən dərslər iki kanal vasitəsilə yayımlanır və bugün də bu proses davam edir. İkinci layihəsi virtual məktəb layihəsidir. Virtual məktəb layihəsinin məqsədi
interaktivli dərslər vasitəsilə verilən məzmunun interaktivliyini artırmaq və şagirdlərlə müəllimlər arasında bir ünsiyyəti yaratmaq deməli, məqsədi daşıyır. Əgər əvvəldə bu layihə daha çox televiziya vasitəsilə yayımlanan dərslərə əlavə bir deməli, alət kimi fəaliyyət göstərirdisə, artıq biz bir neçə məktəblərin tamamilə onlayn platformaya keçdiyini və onlayn mühitdə dərsləri həyata keçirdiyinin şahidiyik və bu bizi çox sevindirir. Çünki bu yeni bir vərdişdir, yeni bir yanaşmadır və təhsil sistemində, Azərbaycan təhsil sistemində mən qeyd edərdim ki, son bir neçə illər rəqəmsallaşdırmada edə bilmədiyimizi biz çox qısa bir müddətdə, bu müddət ərzində etmiş olduq. Əlbəttə ki, yeni bir platforma, yeni bir yanaşma tətbiq olunanda və nəzərə alaraq ki, bu platforma 1 milyondan çox müəllim və şagirdləri əhatə eləyir. Burada hansısa bir suallar, texniki problemlər, müəyyən qədər deməli, istiqamət verici, siz dediyiniz kimi təlimatlandırıcı materiallara ehtiyac var və biz də bunun üzərində işləyirik mütəmadi olaraq. Hazırda Virtual Eduaz saytına daxil olmaqla həm şagirdlər, həm müəllimlər, həm də bu ildən məktəb rəhbərləri üçün təlimatlar hazırlanıb. Orada həm video formatda, həm yazılı formatda saytı tanış ola bilər. Virtual.edu.az. Bəli, bu virtual məktəbin web saytıdır və bu platforma vasitəsilə, bu sayt vasitəsilə daha doğrusu həm qeydiyyatdan keçmək mümkündür, eyni zamanda deməli virtual məktəb platformasına daxil olmaq mümkündür. Bu o məqamda bir məsələni deyim. Bizim Murad elə sorularımız da var bununla bağlı. Sorularımız var və bu birbaşa onlayn tədris distant təhsillə bağlıdır. Nurdənin də bayaq qeyd elədiyi kimi çalışırıq ki, artıq bu yeni formatımızda valideynlərin, eyni zamanda əhalimizi maraqlandıran sualları rəsmilərə ünvanlayaq. Sorğumuzu izləyək. Həftədə iki dəfə dərslər keçirilir məktəbdə. Məktəbdən çox razıyıq. Sadəcə bu onlayn təhsillə əlaqədar, yəni elə ailələr var ki, internetdə problem var. Elə ailə var ki, kompüter yoxdur evdə. Bəzilərində bir kompüterdir, iki və yaxud daha çox sayda uşaqdır. Bu barədə bir tədbir görülsəydi daha yaxşı olardı. Şagirdlərlə müəllimin ünsiyyəti canlı. Bu tamam başqa şeydir. Canlı ünsiyyətdə olan şagird hər gün müəllimlə ünsiyyətdə olursa, demək dərsin içərisində olan problemlərlə də üzləşdiyini müəllimlə bölüşə bilir. Amma mən inanmıram ki, 3-cü sinifdə oxuyan şagird və yaxud 4-cü sinifdə oxuyan şagird evdə planşetində götürdüyü, başa düşmədiyi cavabı geri müəllimlə şərtləşib o cavabı alıb mənimsəyə bilsin. Bu mənim üçün biraz doğrudan anlaşılmazdır və çətindir. Keçən aylarda pandemiya dövrünü əhatə etdiyinə görə övladlarımız onlayn Zoom vasitəsilə və Skype vasitəsilə təhsilə qoşulmuşdular. Yəni müəllimlər çox fəal, aktiv olmasına baxmayaraq onların uşaqlara necə, hansı tərzdə qavratmaqları çox doğru deyildi. Onlayn dərslərə hazırlıqlar, bəzi müəllimlərin hazırlığı yaxşı deyil. Onlar internetdən istifadədə yetəri qədər öz bacarıqlarını inkişaf elətdirməyiblər və bu problemlərə yol aça bilir. İkinci problem də daha çox tələbə tərəflərindən gəlir ki, dərsə qatılanlar tərəfindən gəlir ki, onların internetdən istifadəyə, internetə çıxış imkanları limitlidir. Bizdə bir növ spatial differences deyirlər ki, məsələn, regionlardakı internetə çıxış imkanları ilə şəhərdə bir deyil. Regionun özündə də şəhər mərkəzlərində, kənd çıxışlarla kəndlər arasındakı çıxışlar fərqlidir və bu dərslərə qoşulmaqda problem yaradır, qatılım problemi yaradır. Müsahil bəy, biz sorğudakı izləyicilərin və əhalimizin bir qisminin fikirlərini öyrəndik və müəyyən narahat olduqları məqamlara da toxunublar. Məsələn, internet sürətinin zəif olması, bəzi müəllimlərin texnologiyanın ən son avadanlıqlarından o qədər də ürək açan formada istifadə edə bilməmələri və s. Ümumiyyətlə, mənim fikrimi soruşsanız, Nuridə Vüsal bəy, mən ənənəvi təhsilin tərəfdarıyam. Nurdə, sən necə? Mən ənənəvi təhsilin tərəfdarı deyiləm və Vüsal bəyin söylədiyi kimi bir qədər əvvəl o distant təhsilin rəqəmsallaşmanın çoxdan gəlməyini gözləyirdik. Pandemiya buna təkan oldu, amma mən tərəfdarıyam məhz bu sistemin daha da oturuşmasına. Əla. O zaman Vüsal bəydən soruşaq ki, distant təhsilin müsbət və mənfi tərəflərindən danışaq və qeyd olunan narahatlıqlara da bir aydınlıq gətirək. Bəli. Çox sağ olun. Əvvəla çox faydalı formatdır. Çünki bu
Əslində burada səslənən məqamlar və suallar bizim üçün yeni deyil. Yəni, bu problemləri biz bilirik və bu mühitdə işləməyə deməli, məcburuq. Əgər əslinə baxsaz, məktəbə ilk dəfə gedən şagirdlər üçün, xüsusilə yəni ibtidai sinif şagirdləri üçün distant təhsil yararlı deyil. Yəni, bu baxımdan bu aydın məsələdir. Çünki şagird yazmağı öyrənməlidir, oxumağı öyrənməlidir, yanında hansısa bir pedagog müəllimlə olmalıdır. Ünsiyyət məsələsi burada önə çıxır. Yəni, bütün bunlar aydındır və biz də bunu tamam başa düşürük və yəni, elə bir illüziya yaranmasın ki, yəni, Təhsil Nazirliyində yəni, bu məsələni başa düşmürük və elə məsafədən təhsili necə deyilər, irəli çəkirik. Yəni, bu belə deyil. Biz əslində tam problemi anlayırıq və amma təəssüf ki, yaranmış pandemiya vəziyyətində başqa çıxış yolu yoxdur. Biz bütün deməli, hər kəsdə kompüter və internetin olmadığını qeyd etdiyim kimi başa düşürük. Ancaq çalışdıq ki, virtual məktəb platformasında bir neçə imkanlar yaradaq. Bir, keçilən dərslər yazılır. Yəni, müəllim dərs keçirsə, əgər görürsə, hansısa şagirdi qoşulmayıb dərsə, o dərsi yazıb, sadəcə bir düymə ilə yazır, dərs bitəndən sonra avtomatik olaraq həmin dərs 20 gün ərzində və müəllim bir iki digər yəni yadda saxlanılır yadda və yenidən kim həmin dərsi dinləmək istəyirsə, baxmaq istəyirsə, bu imkan var. İstənilən əsas problem biz gördüyümüz qədər rayonlardadır və elə, Vüsal Məlim, rayonlarda demişkən, Murad, bizim bir sujetimiz də var. Məhz, yəni Təhsil Nazirliyi təkcə Bakı ilə, paytaxt məktəbləri ilə şəhərlərimiz də məhdudlaşmır. Bəli, ona görə də regionlarımızda da əslində mən deyirəm, yaxşıdır rəqəmsallaşma, amma problem məhz regionlarımızdadır bu dəqiqə, ən böyük problem. Gəlin, bir sujetimizi izləyək ki, ondan sonra bu mövzu ətrafında da bir geniş danışardıq. İzləyək. Görüntülü onlayn təhsil böyük həcmdə trafik tələb edir. Hal-hazırda ölkədə bunu mənim anlamımda tam keyfiyyətli şəkildə yerinə yetirə biləcək infrastruktur formalaşmıyor, xüsusən də bölgələrdə. Biz də ailədə 4 uşağıq. Kompüter çatmır, ona görə də mən də qoşula bilmirəm dərslərə. İnternet zəifləyir. Ondan sonra çox uşaq qatıla bilmir, çətin olur. Dərsləri də yaxşı başa düşmək olmur. Dərslərin başlaması ilə bağlı bir sıra problemlər də ortaya çıxıb. Kimisinin interneti yox, interneti olanda da dərs keçməyə müəllimi yox. Bir təhər keçirilən dərslərdə də internet qoşulmalarında tez-tez problemlər yarandığından şagirdlər mövzunu mənimsəyə bilmirlər. Bizim regionda internetin zəif olması ilə əlaqədar olaraq bizim dərslərimizdə müəyyən çətinliklər yaranır. Həm mən valideyn olaraq da bu sözü deyirəm, müəllim olaraq da deyə bilərəm ki, internetlə bağlı yaranmış çətinliklər dərsin bir neçə dəfə kəsilməsinə səbəb olur və o həmin o kəsilmiş dərsdə də bir fikir ayrılığı yaranır. Gün ərzində məktəbdə şagirdə 5-6 dərs keçirildiyi halda hazırda onlayn 1 və ya 2 dərs keçirilir. Valideynlər isə bildirir ki, Təhsil Nazirliyi tərəfindən təşkil edilən teledərslər zamanı da şagirdlərdə çoxlu suallar yaranır və təbii ki, bu suallar cavabsız qalır. Nəsə fikirləşməlidirlər ki, uşaqlar az deyil, gündə 3 saat, 4 saat internet, yəni heç kim pulla çatdıra bilməsi, yəni belə paket sistemi ilə. Bu onlayn dərslər biraz çətinlik verir bu başa düşməyə dərsləri. Mən razı deyiləm bu onlayn təhsildən. Təhsil Nazirliyindən bildirilib ki, qurum problemlərin həlli istiqamətində tədbirlər görməyə başlayıb və təhsil ocaqlarında monitorinqlərə start verilib. Məktəb səviyyəsində müəllimlərin hələ prosesə tam oturmamaqları ilə bağlıdır. Biz istəməzdik ki, belə alınsın, amma ayrı-ayrı məktəblərdə bu vəziyyət yaranırsa, buna Nazirlik və Yerli Təhsil İdarə Etmə Orqanları tərəfindən operativ kömək eləməyə çalışırıq. İnternetin keyfiyyətinə gəlincə, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən bildirildi ki, ölkə üzrə qlobal internet kanallarına qoşulma sürəti artırılıb. Bununla yanaşı, internet xidməti təqdim edən operator və provayderlər də tutumlarını artırıblar. Artıq Bakı qəsəbələrində optik şəbəkənin qurulmasına başlanılıb. Regionlarda geniş soraqlı internet xidmətlərinin tətbiqi ilə bağlı qeyd etmək istərdim ki, ASTELECOM MMZ tərəfindən elektron tipli olmayan ATS-lərin elektron ATS-lərə əvəz olunması, rekonstruksiya işləri aparılmaqdadır və mövcud olan tutumların da artırılması həyata keçirilir. Yeni tipli ATS-lərə keçib insanların geniş soraqlı internet xidmətlərindən daha rahat istifadə etməsi və daha yüksək sürətli internet xidmətinə qoşulması üçün imkan yaradacaqdır. Nazirlik rəsmisi onu da bildirdi ki, valideynlər övladları üçün təhlükəsiz internet xidmətindən istifadə etsələr yaxşı olar. Geniş seçim imkanı təqdim edən xidmət sayəsində
Valideynlərin az yaşlara psixoloji zərər yetirə biləcək cinayətkarlıq, zorakılıq tətbiq edən oyun və filmlərin daxil olduğu resurslara da nəzarəti güclənəcək. Vüsal müəllim, buradan da göründüyü kimi, amma bu həftənin də vacib məsələlərindən biri, yanılmıramsa, Qubada, Qamqam kəndində, bir kəndin orta məktəbində yayılma tempi artdığı üçün kəndin orta məktəbi bağlandı. Təbii ki, insanlar narahatdırlar, təbii ki, valideynlər narahatdırlar. Bu tendensiya davam edə bilərmi? Yəni, bu, yoxsa artıma baxır, yəni bunu Təhsil Nazirliyi indi proqnozlaşdıra bilməz? Hazırda olan vəziyyəti proqnoz etmək çətindir. Təhsil məsələləri yeni açılıb. Qeyd etdiyim kimi, gündəlik rejimdə biz məsələni nəzarətdə saxlayırıq. Yəni, xüsusi bir komanda da formalaşıb Təhsil Nazirliyindəki ümumi... Sürətdə deyirdi ki, tədbirlər görəcəksiniz. Bəli, hansı bəli. Tədbirlərdən söhbət? Tədbirlər bu baxımından mən qeyd etdiyim kimi, ümumi sanitar-epidemioloji vəziyyətə nəzarət və məktəbləri bu istiqamətdə idarə olunması həm yerli idarə etmə orqanları, həm Təhsil Nazirliyi tərəfindən həyata keçirilir. Distant təhsilin inkişafı ilə bağlı mən onu qeyd edərdim ki, süjetdə də görsəndik, deyildi ki, bəzi yerlərdə müəllimlər qoşula bilmir və şagirdlər bu halda məsafədən təhsilsiz qalırlar. Bunu bu il biz dəyişmək istiqamətində bir addım atdıq ki, virtual məktəbdə məktəb direktoru və deməli, direktor müavini funksionalı yaratmışıq ki, əgər məktəb direktoru görürsə ki, hansısa sinif müəllimsiz qalıb, həmin sinifi artıq qoşulmuş müəllimə verə bilər və ya başqa bir sinifə qata bilər ki, şagirdlərimizin heç biri deməli, müəllimsiz qalmasınlar. Digər tərəfdən şagirdlərin internetlə təminatı və kompüterlə təminatı bu daha böyük bir məsələdir. Bunu Təhsil Nazirliyi öz tək başına həll edə bilməz. Bu istiqamətdə də yəni problem belə deyək də həm bizim nazirlik, həm də ki həmkar nazirliklər, yəni hökumətdə də başa düşülür və bu istiqamətdə müəyyən bir müzakirələr, təhlillər aparılır. Ancaq bu problemi, bu yalnız Azərbaycana xas olan bir şey deyil. Yəni, bu ümumiyyətlə dünyada olan bir problemdir və bu istiqamətdə müxtəlif ölkələr hələ də dəqiq bir strategiya yoxdur ki, necə həll etsinlər. Süjetdə səslənən məsələ ki, dərslərə qoşulmayanlar qıraqda qalır. Yəni, bu əslində belə deyil, qeyd etdiyim kimi, virtual məktəbdə dərsləri yazmaq mümkündür və bunları daha sonra dinləmək mümkündür tələbə şagird tərəfindən. Evdə imkanı yoxdursa, yəni Wi-Fi olan yerlər var, yəni beynəlxalq praktikada da bu tətbiq olunur ki, hansısa bir, hər bir rayonun bir mərkəzində bir yerlər var ki, Wi-Fi paylaşılır, oradan istifadə edə bilərlər. Bu yerlərlə bağlı həmin o məktəb heyətinə, şagirdlərə məlumat verilir mi əvvəldən? Çünki uşaqlardan biləcək, yəni valideynlardan bilməlidir ki, xüsusi yerlər var və burada... Yo, əslində, bu xüsusi yerlər sırf bu layihə üçün təşkil olunmayıb, amma hər kəs yaşadığı öz rayonunda yəni, qonşuluğunu məncə bizdən daha yaxşı bilir ki, harada bu cür imkanlar var. Digər tərəfdən, qeyd etdiyim kimi, virtual məktəb internet vasitəsilə yayımlanmalıdır. Bunun başqa texnoloji həlli yoxdur. Olsaydı edərdik, həqiqətən bu yalnız internet və kompüter vasitəsi ilə verilə biləcək məsafədən təhsil imkanıdır. Yəni, bunu hər kəs anlamalıdır və bunun başqa texnoloji həlli yoxdur. Məhz bunu nəzərə alaraq bir daha qeyd edim ki, biz televiziya vasitəsi ilə ona görə birinci başladıq dərslərə ki, bu dərslər hər kəsə əhatə etsin. Əlbəttə, televiziya dərsini izləyəndə suallar yaranır. Kimə müraciət etməlidir? Yəqin ki, valideynə, yəqin ki, qonşuluqdakı müəllimə, yəqin ki, sinif yoldaşına. Yəni, bu vəziyyətdən hamımız bir yerdə çıxmalıyıq. Yəni, burada heç kəs də, belə deyək də, məsələnin bir neçə ay ərzində həll etmək imkanı yoxdur. Yaranmış vəziyyətə uyğunlaşmalıyıq və hamımız öyrənirik, hamımız bu prosesdən gedirik. Əlbəttə ki, proseslər mütəmadi olaraq təhlil olunur, tərəfimizdən təlimatlar verilir. Ancaq hər şeyin texnoloji bir həddi var ki, ondan ötə bir şey etmək mümkün deyil. Ancaq vəziyyətə uyğunlaşmalıyıq və ümumiyyətlə ölkəmizdə olan bu şuar ki, birlikdə güclüyük sırf bu pandemiya dövründə, əslində bu çox yaxşı tətbiq olunur və təhsildə də tətbiq olunur. Yəni, bu
Bu prosesdə hamımız daha anlayışlı və bir-birimizə dəstək verməliyik, məncə bu. Və bir məqamı da qeyd edeyim ki, söhbətin əvvəlində Qubanın Qamqam kəndində yoluxmadan danışdıq. Bu yoluxmalarla bağlı düşünürəm ki, məsuliyyət həm də valideynlərin üzərinə düşür. Çünki övladları, uşaqları, şagirdlər yalnız məktəbdə, təhsil müəssisəsində vaxt keçirmirlər. Təhsil vaxtı, tədris vaxtı bitəndən sonra onlar İctimai yerlərdə vaxt keçirirlər, evlərində, qonşularında, həyətlərində. Bu məqamlarda mütləq ki, övladlarına nəzarət eləməlidirlər. Mütləq ki, övladlarına izah eləməlidirlər ki, məsafə saxla, ünsiyyətdən qaç və s. və ilaxır. Çünki tədris olunan müəssisələrdə onsuz da şagirdlər, müəllimlər yoxlanılaraq içəri buraxılırlar. Düzdürmü? Deməli, yoxlanma orada riski azaldır. Deməli, bu şagirdlər kənarda, təhsil müəssisəsindən kənarda yoluxurlar və bu risk daha çoxdur. Ona görə də bu məqamda düşünürəm ki, valideynlər daha məsuliyyətli, daha ayıq-sayıq olmalıdırlar və valideynlərdən söz düşmüşkən, distant təhsillə bağlı elə narahatlıq da, psixoloji gərginlik də valideynlərlə bağlıdır. Bununla bağlı bir sujetimiz var, izləyək. Yeni tədris ili başladı. Distant təhsil indi ən önəmli təhsil metoduna çevrilməkdədir. Maraqlıdır, distant təhsil uşaqların psixologiyasına necə təsir göstərir? Ümumilikdə baxdıqda onlayn dərs sistemi daha çox bütün dünyada istifadə olunur və az yaşlı uşaqların o qədər də sevmədiyi bir modeldir. Daha çox yuxarı sinif şagirdləri onlayn dərs sisteminə maraq göstərir. Ümumiyyətlə, onlayn dərs sistemi ərzində uşaqların diqqət yayğınlığı kimi amilləri tez-tez rastlaşmaq mümkündür. Bir də uzun müddətli innovativ vasitə ilə kontakt olduqda bəzən aqressiya halları, tez yorulma halları da müşahidə oluna bilər. Bu, deyək ki, dərs oxumaq istəməyən uşaqlar üçün də çox gözəl bir fürsətdir, dırnaq arasında desək. Tədris ili boyunca valideynlərin övladlarına qarşı sərgilədikləri mövqeləri də çox önəmlidir. Uşaqların düzgün təhsil almasında əsas valideynlərin psixoloji öhdəlikləri var. Mən bu halda təbii ki, valideynləri daha diqqətli olmağa çalışıram, çağırıram. Ona görə ki, əgər valideynlər övladlarının üzərində onlayn dərs müddətində nəzarət eləməsələr, ciddi yanaşmasalar, mən sizi inandırım ki, 10 uşaqdan ən azından 5-ində dərsindən yayınma faktaları olar. Və onlayn dərs sistemində ən böyük problemlərdən biri odur ki, uşaqlar bir-birindən ünsiyyət istəyir, bəzən bir-birini dərsdən çıxardırlar, yəni bəzən o mikrofonda problemlər yaradırlar. Mütləq uşağın yanına əgər onlayn dərsə qoşulursa nəzarət olmalıdır. Ona görə ki, bir sıralarda mən müşahidə elədim və şikayətlər də oldu ki, uşaq onlayn dərs adı ilə dərsə girir, çıxır. Bir də müəllimə ilə daimi kontaktda olmaq. Əslində, Murad, sənin dediyində çox böyük haqq var. Bir məqamda mən valideynlərin rolundan demək istəyərdim. Əslində, valideynlər bu distant təhsil zamanı, ki mən distant təhsilin tərəfdarlarından biriyim, valideynlər daha çox uşağı yükləyirlər, mənə elə gəlir. Deyən ki, uşaq hazır olmadığı bir sistemə gəlib. İlk ibtidai birinci sinifə çıxmaq şərti ilə, yəni digər siniflər belə hazır olmadığı bir sistemdədirlər. Və valideynin bu sistemə hazır olmamağı əslində və yaxud da ki, narahat olmağı ilə mənim ən yaxın dairələrimdə insanlar var, deyirlər ki, bizim bütün günümüz gedir. Yəni, bu günümüz gedir məsələsini elə psixoloji olaraq uşağa yükləyirlər. Uşaq da elə bundan sonra o bizim bayaq sujetdə gedən kimi deyir, distant təhsil o qədər də yaxşı deyil. Elə mən gedim məktəbdə otururum. Amma bu narahatlıq başa düşüləndir. Çünki ənənəvi bir şey deyildi. Sən valideyn olaraq deyə bilirsən, mən yəqin valideyn deyiləm deyə çox rahat şəkildə deyirəm ki, əslində valideyn yükləməməlidir. Sən hesab edirsən ki, valideynin narahatlığı başa düşüləndir. Nəyə görə? Çünki, yenə deyirəm, bu ənənəvi bir şey deyildi. Biz qloballaşan dünyanın qaydalarına əməl və riayət etməliyik. Yəni, bu bizim öz xoşumuzla baş verən bir məqam deyildi. Ona görə də valideynlərin öyrəşmədiyi bir məqamdır və onlar, necə deyərlər, sözün yaxşı mənasında bunun şokunu yaşamaqdadırlar. Ona görə də onlar narahat olurlar. Amma istənilən halda, nə qədər də distant təhsil tərəfdarı olmasam da, yəni, Vüsal bəyənə bəyək qeyd elədiyi kimi, hamılıqla, həmrəy olaraq, birlikdə olaraq bu məqamı, bu anları birgə aşmalıyıq. İstər təhsildə, istər səhiyyədə, istər televiziyada, istər mediyada, fərqi yoxdur. Yəni, bir olaraq bu məqamı, bu anı birgə aşmalıyıq. Buyurun, Vüsal bəy. Valideynlərlə bağlı mən bir şey qeyd edərdim ki, biz keçən tədris ilində layihəyə başlayanda ən əsas
deməli layihəyə qarşı çıxan müəyyən qədər valideynlər idi. Çünki hamı üçün bu yeni idi və elə başa düşülürdü ki, yəni məktəblərin bağlanması səbəbi ilə burdadır. Ancaq bu belə deyil əlbəttə ki, tam əksinədir. Biz hazırda isə valideynlərin çox proaktiv olaraq, biz hətta bəzi məktəblər var ki, valideynlər özləri təşəbbüs göstərib ümumi administratorluq etməyə də istəyirlər. Çünki bu valideynlərin prosesdə iştirakını, yəni həvəslərini göstərir. Bizim bir neçə dərslərimizdən sonra valideyn iclasları da keçirilir. Yəni şagird tədrisi, yəni dərsi bitirəndən sonra o da onlayn keçirilir. O da onlayn, bəli, o da onlayn keçirilir. Yəni dərs qutarandan sonra uşaq durur, valideyn oturur həmin akkauntun qarşısında və bu cür ünsiyyət yaranır. Virtual məktəbin bir neçə xırda özəlliklərini qeyd edim ki, yəni bunlar çox vacibdir valideynlərin də bilməsi üçün. İstənilən şagirdin və süjetdə göstərilən o bəzi narahat şagirdlərinin fəaliyyəti hər şey yəni izlənilir məktəb rəhbərliyi tərəfindən və əgər biz hansısa bir şagirdin özünü tədris prosesindən uzaq formatda apardığını müşahidə ediriksə, anında həmin account bilinir kimindir və onun valideynləri kimdir. Anında əlaqə saxlanılıb, problem bildirilir və problem yerində həll olunur. Bəli, valideynə. Uşaqlıqda ən acığım gələn dərs açıq dərslər idi ki, valideyn otururdu. Artıq onlayn distant təhsildə bütün uşaqlar hər gün açıq dərsdədirlər. Həm valideyn otururdu, həm digər müəllimlər otururdu, həm dərsi tədris eləyən pedaqoq otururdu, adam həyəcanlanırdı. Amma indi hazır açıq dərslərdir, hamısı açıq dərslərdir. Yəni bu açıq olsa da virtual məktəbin bir özəlliyi bundan ibarətdir ki, virtual məktəbdən qeydiyyatdan keçə, sistem yalnız müəllim və şagirdləri buraxır və direktorları buraxır. Bu prosesə digər kənardan kiminsə müdaxiləsi, qeydiyyatı mümkün deyil. Yalnız valideyn də sistemə girmək istəsə, öz övladının istifadəçi adı ilə girib necəsə iştirak eləyə bilər. Ancaq tədris prosesini tamamilə təhlükəsiz etmək üçün və qıraqdan tədrisdən kənar şəxslərin tədrisə buraxılmaması üçün qeydiyyat yalnız müəllimləri yoxluyur. Bizim sistemlərdə, əgər bizim sistemdə müəllim qeydiyyatdan keçibsə, o halda ona qeydiyyat icazəsi verir. Eyni formatda da məktəb direktorları və şagirdlər. Yəni, bu baxımdan sistem o təhlükəsizlik məsələsini və təhlükəsiz internet məsələsini həll etmiş olur. Yəni, süjetdə qeyd olunan mən məsələ. Mən təşəkkür edirəm. Çox hoş oldu bizə. Mən bir məqamı xüsusi vurgulamaq istəyirəm. Bugün Təhsil Nazirliyində yeni komanda formalaşıb və yeni komandaya yeni bir sistemlə üzbəüzdülər. Həqiqətən uğurlar arzuluyuruq. Və xüsusi bir məqamı da vurgulayım. Sosial hesabından, hətta mən saytlardan qabaq məlumatların əksəriyyətinin təhsillə bağlı Murad Emin Əmrullayevin şəxsi sosial hesabından alıram. Bu qədər insanlara açıq bir rəhbərin təhsilə, daha doğrusu bir insanın təhsilə rəhbərlik etməsi təbii ki, sevindiricidir. İnanıram ki, hər şey yaxşı olacaq və biz bunun öhdəsindən elə birlikdə gələcəyik. Və yeni Təhsil Nazirliyindəki yeni komandadan çoxlu yeniliklər gözləyirik, pozitiv yeniliklər gözləyirik. Və sizə işlərinizdə uğurlar arzuluyoruz. Təşəkkür edirəm. Çox təşəkkür edirik ki, bir çox məqamlara aydınlıq gətirdiniz. Minnətdaram. Çox sağ olun. Beləliklə, birlikdə güclüyük davam edəcək, amma reklama ayrılırıq. Reklamlardan sonra musiqili qonağımız da olacaq. Çünki həftə sonudur, biz sizə pozitiv əhval-ruhiyyə bəxş eləməliyik. Reklamlar sonra bir yerdəyik. Bizdən səbr kəsdi elə bil ayrılığa çox tələsdi elə bil yağış yağdı, küləy əsdi elə bil ömrümüzə payız gəldi deyəsən hələ ki bizdən səbr kəsdi elə bil ayrılığa çox tələsdi elə bil yağış yağdı, küləy əsdi elə bil ömrümüzə payız gəldi deyəsən xoş günlərə gərək idik nə oldu
gölgesinden yoruldum. Yanıp yanıp ateşinde kül oldum. Sen bir güren ben bir güre yok oldum. Hatireler bizi böldü diyesen. Hoş günlere gereydik ne oldu? Biz bir candık bir yürektik ne oldu? Biz ölünce sevecektik ne oldu? Bravo. Ömrümüzə, həyatımıza, payız proqramımıza isə dəyərli xalq artistimiz Samir Cəfərov təşrif buyurub. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Səhəm, belə alaq sizi və biz də Murad istəsən elə şey. Əlbəttə. Harada otura bilərik inşallah. Sizi ayrıca xüsusi. Aha. Çox gözəl. Minnətdaram dəvət etdiyinizə görə. Tələsirdim bu verilişə gəlməyə. Nə də gəldim. Qismət bu günəymiş. Bəli. Həm də pedaqoqsuz. Dərs tədris eləyirsiniz? Eləmişəm, amma indi yenə də çoxlu insanlar, ifaçılar, yəni müraciət edirlər, əməkdar artistlər, xalq artistləri səslərində problem olanda yaxınlaşırlar. Belə. Nəyə görə bunu soruşuram? Nurda, dünə sənə də qeyd elədim müzakirə eləyəndə. Distant formada, onlayn formada ifaçılığı necə tədris eləmək olar? Bu mümkündür ümumiyyətlə? Yox, yox. Ümumiyyətlə, onlayn tədris sistemi müğənninin ömrü boyu fonoqram oxumağına bərabərdir. Amma yeni sistemdir, sanırım. O yeni ayaqlaşmalıyıq, uzlaşmalıyıq. Uzlaşmalıyıq, bizdən asılı olmayan səbəblər. Burada bəli. Çıxış yolu nədir? Yəni, səhbət musiqi. Çıxış yolu bizdə bunlar yenilikdir deyə. Təkcə bizdə deyil, bir çox xarici ölkələrdə, məsələn, bir də görürsünüz ki, indi oxuyuruq, bir bölgədə bir 10-15 ev var. Yəni, orada məktəb tikiləsi deyil. Bəli. Yəni, məsələn, o evlərə böyük şəhərlərdən onlayn dərslər deyilir, yəni gəlib getmək məsələsi var. Bizdə yenilikdir, inşallah bunu da öyrəşmək lazımdır bu prosesə və məcburuq öyrəşməyə tam kimi. Bu dövr bir məqamı aşkar elədi Samir müəllim. Hansı müğənni əsl sənətlə məşğuldur, hansı müğənni yalnız pul məqsədli bu sənətdədir? Bəli. Kim ki əsl sənətlə məşğul idi, mahnılar yazdırdı, efirlərə çıxdı, öz tamaşaçısına, öz dinləyəninə dəstək oldu, çağırış elədi ki, məni dinlə, evdə qal, məni dinlə, könlün açılsın, bəli, pozitiv düşün və yeni mahnılar yazdırdı. Sizin də bu indi ifa elədiyiniz mahnı ekskluziv idi. Heç bir kanallarda, birlikdə güclü proqramında səslənir, uğur olsun. Əsl yəni, payıza aiddir. Bəli, əsl bu günlərdə yazılıb mahnı. Söz musiqisi Yaqub bəyə aiddir, buradan onu salamlayıram. Təsadüfən mahnı mənə verdi, bir məsədiyim mahnının tarixçəsi, 3 il bundan qabaq idi. Telefonlaşdıq, mahnı göndərdi. 2 ildən sonra zərf vurdu ki, müəllim, bəs mənim mahnı, dedim, hansı mahnı? Qulaq asın, gözəl bir mahnıdır. Bunu bir ərsəyə gətirdi. Yeni bir mahnıdır.
melodik mahnı idi. Xoşuma gəldi. Təkcə bu deyil, Faiq Sücədinovla indi çalışırıq. 3 mahnı üzərində. Onun ikisi aranjmana gedib yenə. Yəni çalışırıq sənət nöqteyi nəzərdən. Klasik estradamızı yaşamaq xətrinə. Öz sənətiniz naminə çalışırsınız və toy oldu olmadı. Siz mahnınızı ifa edirsiniz, tamaşaçılarınıza, dinləyənlərinizə təqdim edirsiniz. Toy bir, toy bir sadəcə olaraq belə deyək də, yaşam tərzidir. O sadəcə olaraq başqa bir şeydir. Sənət başqa bir sənət növü deyil. Amma acı həqiqətdir ki, bugün ifaçılıq sənətində olan əksəriyyət sənəti qoyublar kənara, elə o işlə məşğuldurlar. Buna münasibətiniz necədir? İndi zaman elə bir zamandır, hamı bu dalınca düşür və qazanç dalınca düşəndə bəzi nüanslar vardır ki, Azərbaycan musiqisinin ana xətti olan bir belə deyək, ahəng var idi, o itdi. Hərdən qabağıma demək, YouTube-da üzdən iraq qonşularımızın bizim alətlərdən necə istifadə edib dünyaya çıxmağına bağıran mənim çox əsəbləşirəm bu şeylərə. Bizim olanları onlar götürürlər, elə formada dünyaya təbliğ edirlər ki, deyirəm, biz bunu niyə eləmirik? Nəyimiz çatmır? Demək, haradasa təhsilimizdə problemlər var. Sanırım, elə bu məqamda bir məsələni vurğulam, elə bir sujetimiz olacaq bizim dediyiniz məsələ ilə bağlı, çalğı alətləri ilə bağlı bizim o klasik musiqini, o ənənələri saxlamaq üçün kifayət qədər elə çalğı alətlərimiz var ki, onu ancaq azərbaycanlı ifa edərsə o şəkildə ola bilər və bunlardan biri də tardır. Mən özüm tarzan olmuşam, tar sinifini bitirmişəm. Tarın strukturasından xəbərdaram. Tar bir başqa aləmdir, həqiqətən də. Tar demək olar ki, şərq alətidir. Və düşünürəm ki, onlar niyə bunu ifa edə bilmirlər? Çünki onlar, düşünürəm ki, şərq adamı deyirlər. Haradansa gəliblər. Təbii ki, hər bir yaradıcılıqda gen, qan öz sözünü deyir. Mütləq bu onlarda yoxdur, heç vaxt olmayacaq. Və bir misal da var, deyir, oğru elə bağırdı ki, doğrunun rəyi yarıldı. Bəli. İndi onların o bizim musiqi alətlərimizi, mahnılarımızı, bəli, ifalarımızı oğurlamaqları ona bənziyir. Düşünürəm ki, bütün dünya elə oğruya öz qiymətini verəcəklər. Onlar kimi Deladuz, Bədnam, Üzdən İraq qonşulara öz qiymətini verəcəklər, sujetimizi izləyir. İzləyək, tarın tarixi haqqında. Səsi ilə ürəyimizdə sarı simə toxunan, mədəniyyətimizdə əvəzsiz yeri olan tarın yaranma tarixi məncə çoxumuza maraqlıdır. Elə isə gəlin birlikdə sujetimizi izləyək. Azərbaycan xalq çalğı alətlərinin şahı, ruhun səsi olan tar böyük inkişaf yolu keçib. Tarın bugünkü görünüşünə, səslənməsinə görə məşhur Şuşalı tarzən Mirzə Sadıqa borcluyuq. 19-cu əsrdə Mirzə Sadıq bu musiqi alətinin tutma qaydasında dəyişikliklər edərək diz üstündən sinəyə qaldırdı. Quruluş formasına görə 3 hissədən, çanaq, qol və kəllədən ibarət olan tar qoz və armud ağacından hazırlanır. Daha sonra üzərinə eskiz çəkilərək yavaş-yavaş yonulmağa başlayır. Deyilənə görə, tez-tez yonularsa, ağac tam qurumadığı üçün çat verə bilər. Böyük inkişaf yolu keçən tar müəyyən zamanlarda mübahisələrə də səbəb oldu. Bugünümüzə qədər qorunub saxlanılan bu musiqi alətimizə bir çox tarzənlərimiz yeni nəfəs verib. Əhsən Dadaşov, Ağasəlim Abdullayev, Ramiz Quliyev, Zamiq Əliyev, Elçin Həşimov, Möhlət Müslümov kimi sənətkarlarımızın sayəsində tarın səsi yaşayır və sevərək dinlənilir. Azərbaycan xalq çalğı aləti hesab olunan tar 2012-ci ildə UNESCO-nun Bəşəriyyətin Toxunulmaz Mədəni İrsi siyahısına daxil edilir. Bu, onun bütün dünyada tanınmasında böyük rol oynuyor. Buna görə də ecazkar səsi nəinki həmvətənlərimiz, hətta əcnəbilər tərəfindən də çox sevilir. Hazırlanmasını və ifasını yaşadan sənətkarlar sayəsində Azərbaycan tar sənəti hələ uzun əsrlər boyunca yaşayacaq və seviləcək.
Samir, mənim anam da tar ifaçısıdır, peşəkar tar ifaçısıdır, həm də müəllimidir, tar müəllimidir. Onun üçün mənim üçün çox özəldir tar musiqi aləti. Ümumiyyətlə, bayaq bu məqama da toxunduq. Xüsusilə bu dönəmlərdə internet resurslarından istifadə edərək bədnam qonşularımızın həm çalğı alətlərimizdə, həm bizim musiqiləri ifa eləmə çabaları, cəhdləri və dünyaya bunu öz musiqiləri kimi yayma cəhdləri daha çox oldu. Bunun təbii ki, qarşısını almaq üçün bizdə kifayət qədər səs, sənət sahibləri var. Bununla bağlı fikirlərinizi bilmək istərdim. Bilirsiniz, bu indidən başlamıyor. Bu ilk dəfə, məsələn, Üzeyir Hacıbəyovun Stalinə yazdığı bir məktubdan gedir. Yəni, 37-ci ilə qədər bu əsər Hollywoodda ermənilər tərəfindən işıqlandırılırdı və külli miqdarda da pul qazanırdılar bununla. Yəni, onların musiqisi kimi. Məsələn, bu müraciətdən sonra Stalin əmri ilə bu arşivə alınan film çəkilməli idi. Müharibə dövrünə düşdü. 45-45-ci ildə, 46-cı ildə çəkildi bu film. Yəni, o dövrlərdən başlayıb, indidən başlamıb. Yəni, bir əsrdir. Yəni, düşünmək lazım idi ki, əgər onlar bir əsr bundan qabaq bunu eləyiblərsə, bunu yenə edəcəklər. Yəni, bizim də öz musiqi strategiyamız olmalı idi. Təəssüflər olsun ki, olmadı. Amma yenə də olsun, Azərbaycan musiqisində Heydər Əliyevin fondunun böyük dəstəyi oldu. Çünki Azərbaycan klasik musiqisinin, Azərbaycan folklor musiqi ənənələrinin, Azərbaycan muğam ənənələrini dünyaya tanıtmaqda indiyə qədər heç kimin etmədiyini Heydər Əliyev fondu elədi. Çünki bu tədbirlərdə mən də iştirak edirdim, ildən ilə, əsasən də Fransa şəhərlərində olurdu, İtaliyada olurdu. Çünki Fransa dünyanın, demək olar ki, mədəniyyət mərkəzidir. Orada daha çox konsertlər verirdi və ildən ilə də maraqlar artırdı. Onu sizin sözünüzə qüvvət də odur ki, təkcə o deyil, Fikrət Əmirovun əsərləri var, Kör Rəbbin mahnısını işləyirlər, çoxdur. Şəxsən mənim də başıma belə bir iş gəlmişdi ki, Moskvada mən oxuyanda Center Qalina Mişinski adına mərkəzdə orada ermənilər də oxuyurdular və mən orada Rastrapovişlərim üçün mənə zimdək deyirdi, mən yerlim. Birdən qayıtlar böyük bir tədbir idi Furşetdə ki, Samir Poy Nasionalniyə ver, bir dənə xalq mahnısı oxu Azərbaycan. Mən də Baya Kiraz muğamını oxudum. Könlümün sevgili məhbub, zilbəm oxudum, hamısı belə baxdı. Və oradan da bir erməni bəstəkarına xəbər elədilər ki, belə bir adam tapmışıq. Nə adam tapıblar? İsa Peyğəmbərin ariyasını yazıbdı bu adam. İsa Peyğəmbərin ariyası demək, klasik vokaldan gəlir, klasik muğama, bir də qayıdır vokala. Onu bir nəfər oxumalıdır. O da dünyada tək mənim, ikinci adam yoxdur. Mənə pul da təşrif edərlər, mənə da nələr eləmədilər ki, bunu eləyək, bunu eləyək. Biz dedim, yox, mən bunu oxuya bilmərəm, çünki deyəsə elə muğam da bizimdir. İsa Peyğəmbərin ariyası, çünki bir əsr bundan qabaq olmuşdu axı. Ola nə olacaqdı, Samir familiyasını olacaqdı, bilmirəm. Ona görə də biz həddən artıq biraz geriləyirik. Biraz çox işlər görmək lazımdır. Çünki bunun üçün Azərbaycanda olan resurslar onlarda yoxdur. Azərbaycanda olan istedadlı adamlar yoxdur. Sadəcə olaraq bir çatının altında birləşib bu işləri görmək lazımdır. Birlikdə güclü olmaq lazımdır. Birlikdə güclü olmaq lazımdır. Mən paxallığım tutur, məsə indi hamımız gedirik də, deyək ki, uzağa getmirəm. Bodruma, Antalya'ya baxırsan ki, Gürcü xoru gəldi. Baxır ki, Gürcistanın rəqs qrupu gəldi. Gürcü kvartetləri gəldi. Konsert verirlər. Azərbaycandan və özlərinə də küldüm qidarda valyuta aparırlar. Azərbaycanda bu qədər filarmoniyası olsun, mahnı teatrları olsun, rəqs qruplarımız var, nə qədər var. Ancaq bizim düşüncəmiz, siz bayaq deyirsiniz, fırlanır gəlir toy məkanına. Toy qazanır, burada eləyim, 5 gün ömürdə. Bəs mədəniyyət? Bəs sənət? Bəs sənin bu dünyada insanlar elə düşünür ki, bunlar bu sənətindən məşğul olurlar. Bu, bəlkə də Allah tərəfindən seçimdir. Sən bu işindən məşğul olmalısın. Bunun ödəməlisən. Mən sənə belə istedad vermişəm. Nə edirsən sən? Doğru. Bu şeylər məsələn məni yandırır. Mən düşünürəm ki, gələcəkdə bu proseslərə bir təkan vermək lazımdır. Azərbaycan musiqilərinin, klasik estrada orkestrlərinin nə qədər gözəl xorlarımız var dünyaya çıxartmaq üçün işlənmələr lazımdır, işlənmələr. Çünki Azərbaycan o da təhsillə bağlı deyilə. Hara nə edirsən elə yenəcəsin təsirə. O gün mənə sual verirlər ki, Samir Məhəbbi, estradamız niyə bu gündədir? Deyirəm, bəs nə gündə olmalıdır ki, belə olmalıdırlar. Ki, niyə? Deyirəm, baxın, Azərbaycanda estrada
universitetlerde tədris olunur. Cəsarət Universitetində Milli Konservatoriyada. Orada estrada fakültəsində imtihanı götürən adamların heç biri estradından anlayışı yoxdur. Və sonra da problemlər yaradı. Hansı uşaqları seçirlər, hansı kriteriyalarını seçirlər? Estrada janrı təkcə bir klasik estrada deyil axı. Bunun müxtəlif stilləri var. Bunlar dünyada tanıdığınız nə qədər stillər var. Bax, estradanın inkişafı bundandır. Ona görə səmimiyyəm, estrada ifa eləyən gənclərimiz, Murad sən də mənlə yəqin razılaşarsan, əksəriyyəti sanki o qədər qarışıq bir şey ifa edirlər ki, yəni bu tam klasik estrada da deyil, bu modern popda deyil, bu nədirsə hər şeydən biraz qarışıq, arabesk qatılır biraz içərisinə, Türk musiqisinin boğazları, İran boğazları, fars bu, hər bir şey qatılır. Bu da estradamızın tədrisdən gəlir. Məsələn, tədrisin ən önəmli şey nədir? Dünyada nədir? Tələb təklif. Tələb təklif. Mən məsələn təklif eləyərdim Mədəniyyət Nazirliyinə ki, o insanlar institut diplomalarından sonra hara gedəcəklər? Mədəniyyət Nazirliyinin tərkibində olan idarələrə, deyilmi? Doğru. Mədəniyyət Nazirliyi özü imtahan götürsün. Həm Musiqi Akademiyasından, həm Milli Konservatoriyadan, həm İncəsənətdən. Əgər o insanlar dövlət müəssisələrində işləməyə layiqdirsələr, onlara diplom verilsin. Çünki o bizim mədəniyyətin inkişafında gerilim eləyir bu proseslər. O, məsələn, mənə lazım deyir, bu ifaçı harda oxuya bilər? Lazım deyir, diplom mu xatirinə? Yəni, bu proseslərin kökündə yenə təhsil dayanır. Və bir məqamla razıyam ki, muğamımız necə dünyaca məşhurdursa, opera sənətimiz necə dünyaca məşhurdursa, estradamız da bugün dünyaca məşhur olmalıdır və bunun kökündə də Samir müəllimin qeyd elədiyi məqamlar durur. Samir müəllim, sizin yaradıcılığınızda vətənpərvərlik mövzusu çox şaxəlidir və çox repertuarınızda vətənpərvərlik mahnılar var. İstərdim bu haqda biraz danışaq. Siz vətənpərvərlik bu dönəmlərdə həmişə olmalıdır. Bu dönəmlərdə daha çox olmalıdır. Yəni, efirlərimiz, yəni bir-birimizə olan münasibətimiz tam dəyişilməlidir. Heç kim bir-birinə yuxarıdan aşağı baxmamalıdır. Çünki hamımız bu dövlətin əskərləriyik. Hamımız Ali Baş Komandanın əmrinə tabiyyik. Desə, tutun, hamımız bir nəfər kimi gedib torpaqlarımızı almalıyıq. Yəni, bu vətənpərvərlik mövzusu bir də baxır kim oxuyur. Vətənpərvərlik mövzusuna hər bir ifaçının ixtiyarı yoxdur oxumaq. Mən bayaq dediyim məsələ ilk... Çünki bu sosial şəbəkələr, bu YouTube-lar insanların, ifaçıların iç üzünü dünyaya tanıtdılar özlərini. Özləri bilə-bilə özlərini tanıtdılar. Məsələn, Sovet dövründə də, indi belə deyirik də, qayıdır o. O dövrdə də ifaçılar var idi. Amma onların öz həyatları, həyat prinsipləri gizli idi. İndi bəzən efirlərə baxırsan ki, deyirsən, ay Allah, bu mənə nə dərsə deyir Allah. Bu mənə neyin? Baxı, bu televiziya ailənin bir üzvüdür. Mənim uşaqlarım da baxır. Sizin də uşaqlarınız baxır, sizin də qohumlarınız baxır. Kim kimə nə tərbiyə verir? Vətənpərvərliyin özü də bir tərbiyədir. Haqqı olan o tərbiyəni verməlidir. De, oho var, sürünü dağdan yendirər, oho var, dağa qaldırar. Məsələsi var, hər adam oxumamalıdır. Kimin bu işdə, demək, haqqı varsa oxumalıdır. Çox təşəkkür edirəm, Samir müəllim, dəyərli fikirlərinizə görə. Səhər-səhər tamaşaçılarımıza, həm bizə, həm elə komandamıza xoş olan ifanıza və fikirlərinizə görə çox minnətdaram. Çox şad oldum yenidən sizi proqramımızda görməyimə. Digər proqramımızda görüşmüşdük. Yəni, bu proqramda da görməyimə çox şad oldum. Buyur, Nuridə. Sonda qeyd edelim ki, Samir müəllimin ifa olacaq. Elə Samir müəllimlə ifa ilə də yekunlaşdırıq. Samir müəllim bildirdi ki, vətənpərvərlik haqqında mahnılar oxumağa hamının haqqı yoxdur. Amma vətəni sevmək hamının haqqıdır. Qoyun, hamı sevsin. Borcudur. Amma hamı sevsin, hamının bu sevgi hissi içində olsun, cücərsin. Vətəni nə qədər çox sevən olsa, bir o qədər bizə yaxşıdır. Birlikdə güclü olmağımız üçün. Amma vətənpərvərlik haqqında mahnıları qoyun elə Samir Cəfərov sənətində birilər oxusun. İnşallah, yenə də deyirəm, dəvət edəcəyəm, minnətdaram. Yenə də hər şeyin kökündə təhsil dayanır. Vətənin sevməyin özü də bir təhsildir. Bax, yenə görüşünüzə gələcəyik.
və fərqli mövzularımız olacaq. Bəli, maraqlı mövzularımız müzakirəmizi görüb dinləyəcəksiniz. Hər birinizə pozitiv əhval-ruhiyyəli bir həftə sonu arzulayıram. Nə qədər pozitiv olsa da mütləq düşünməyi, öyrənməyi unutmayın. Buyurun. Hər şey yaxşı olacaq. Sabaha qədər özünüzə yaxşı baxın. Sabah biz çalışacağıq ki, həftə sonunuz əla keçsin. Allah'a emanet. Ey mehtaba